Bismillahirrahmanirrahim ve şemsi ve duhâha. Bismillahirrahmanirrahim. Sənə fəda olum, ey Peyğəmbər övladı. Namaz qılan kəs hara baxmalıdır? Dayandığı yerə? Yox. Səcdə yerinə baxmalıdır. Bu da onun namazda diqqətli və arxayın olmasına səbəb olar. Sizi fikirli görürəm, ağam. Allah Rəsulunun məscidində təəccüblü bir şey gördüm. Gördüyünüz nə idi ki, sizi bu qədər narahat elədi? Allahdan diləyirəm ki, qəm-qüssəni qəlbinizdən yox eləsin. Allah Rəsulunun, Allahın salamı ona və ailəsinə olsun. Namaz haqqı tövsiyələri bu olub. Namaz möminin miracıdır. Ona baxmayaraq bəzi qardaşları gördüm ki, öz namazlarına biyanə yanaşırlar. Biri saqqalı ilə oynayır. Biri paltarına fikir verir. Digəri isə tələsik səcdəyə gedir. O səcdəsini ona vacib olduğu şəkildə tamamlamır. Ola bilər ki, onlar namazın hökmündən heç nə bilmirlər. Onlar yalnız ruzi tələb eləməklə məşğuldurlar. Ruzi tələb etmək dini işlərin həyata keçməsinə mani olur, yaxud o şəxs ki, cümə günündə özünə vaxt ayırıb, amma halal haramın və ibadətin mənasını bilmir. Ola bilər ki, bir kişi 50 il ibadət eləsin, amma Allah onun bir namazını da qəbul etməsin. Bundan da dəhşətli nə ola bilər ki? Allaha pənah aparıram. And olsun Allaha, insanlardan biri bu kişi kimi namaz qılsaydı, namazı yüngül saydığına görə həmin namaz qəbul olunmazdı. Bəs Allah bu namazı necə qəbul eləsin? Həqiqətən Allah Taala gözəllikdən başqa heç nəyə qəbul etməz. Çalışın ibadətlərə yüngül yanaşmayın. Sənə fəda olum, ey ağam. Biz ola ola sənin iş görməyin məni çox utandırır. Ey Cabir, kişi üç şeyə mütləq əməl eləməlidir. Dinini öyrənməlidir, çətinliyə qarşı səbirli olub, təyin olunan yaşayışa qani olmalıdır. Düz deyirsən, sərvərim. Amma bunları sən daşımalı deyilsən. Cəddi möminlərin əmiri belə buyurmuşdu. Öz ailəsinə mənfəət verənin kamilliyinə nöqsan gəlməz. Möminlərin əmirinə Əliyə salam və salavat olsun. Onun çəkdiyi misala əsasən, icazə ver bunları mən daşıyım.